Qardaşım niyəbəs adamlar var, bəzi adamlar kasıb deyə. Bu düzdür, bəyəm. Valovu bəs alllahu rizqa liibade. Əgər <laughs> Allah ruzunu bəndələri üçün geniş yaysa, labbəqou fil ard. Mütləq şəkildə yer üzündə zülm və təğyan törədərlər. Valaki yunazzilu biqadarin ma yasha. Lakin Allah istədiyi miqdarda nasil edir. İnnahu bi'ibadihi xabirun basir. Həqiqətən də Allah bəndələrindən xəbərdardır, onları görəndir. Ayədən belə başa düşürük ki, Allah Taala hər kəsin tutumunu və potensialını bilir. Və ona özün nə qədər məsləhət bilirsə, o qədər ruzi verir. Ruzi deyərkən adətən kasıb insanların sehninə pul gəlir. Əslində ruzi olduqca geniş məfhumlu bir ifadədir. Bir təfsirdə İbn Abbasdan nəql olunub ki, zülm və təğuyan felinə məqsəd tələb, yəni ardınca getmək deməkdir. Yəni Allah təala nə qədər geniş bir ruzu versə, insanlar əsla doymazlar və daha çoxunun ardınca gedərlər. Birincisi bunu bilin ki, nə mal, dövlət, çoxluq uğurdur, ələ kasıblıq uğursuzluqdur. Hər bir imtahan və sınaqdır. Deməli, tanış biri var, Bakıda ən zəngin adamlardan birinin evinə getmişdi. Varlı adam dostumu görəndə dedik ki, "Bəxtəvər adamsan, keş mən sənin yerində olardım. Həyatın işinə baxın." Çox zəngin adamlar var ki, deyir ki, xoşbəxtlik var dövlətdədir. Amma kasıb insanlar var dövlətdə olduğunu düşünürlər. Elə edirlər, pul hər şeyi həll edir. Bəzən belə insanlar pula görə hər şey edərlər. Bir adamlar var ki, səhərdən axşama qədər zəhmət çəkirlər. Çalışırlar. Baqın elə belə qapılar üzlərinə bağlıdır. Bəs bu insanlar nə etsin? Ola bilər ki, bu da bir inkişaf nömüdür. Bəlkə də Allah istəyir ki, bu insan öz çalışqanlığında davamlı olsun. Məgus olmasın. Yəqin ki, Allah onu nələr üçün səyyətləşdirir. Allahın heç kəsə şəxsi qərəzi yoxdur. Əlbəttə var Allahın bir bildiyi, sadəcə biz bilmirik. Əmin ol ki, düzgün şəkildə çəkilən heç bir zəhmət əbəs yerə getməz.